Yardımlıda Şovot və Ləzran kəndləri arasındakı Abdara adlı ərazidə bir qrup şəxs arasında kütləvi dava baş verib. Qafqaz İnfo xəbər verir ki, itləri döyüşdürmək üçün bir araya gələn rayon sakinləri arasında bir müddət sonra münaqişə baş verib. Münaqişə zamanı 3 nəfər bıçaqlanıb. Onlardan ikisi Cəlilabad rayon mərkəzi xəstəxanasına, biri isə yardımlı xəstəxanasına aparılıb. Lakin sonuncunun həyatını xilas etmək mümkün olmayıb. Ölən yardımlının Ləzran kənd sakini Bəhruz adlı şəxsdir. Cəlilabad xəstəxanasına yerləşdirilən yaralılardan birinin vəziyyəti ağır olduğu üçün Bakıya göndərilib.